Gəncə Basar istiqamətində güclü tufan və dolunun ardınca tərtəri sel basıb. Sel sularının insanların təsərrüfatına və əmlakına ciddi ziyan vurduğu xəbər verilir. Gecə saatlarında yağan leysan nəticəsində çayda suyun səviyyəsi yüksəlib və nəticədə rayonun ayrı-ayrı yaşayış məntəqələrini və əkin sahələrini sel aparıb. Enerji təsərrüfatına ciddi ziyan dəyib. Ən son məlumatları Aynəsin Qarabağ bürosundan Ramil İbrahimov çatdırır. Son günlərdə bölgədə yağan yağışlar Tərtər rayonu ərazisində selə səbəb olub. Axşam saatlarında yağan leysan rayonun Borsunlu, Sarov, Dəmirçilər kəndinin infrastrukturuna ciddi ziyan vurub. Ərazidən keçən çayda suyun səviyyəsinin yüksəlməsi nəticəsində həyətləri su basıb. Onlarla evin zirzəmisi su altında qalır. Undur, taxıldı, balonlardı, yemək şeylərimizdi, hamısı oradaydı. Çıxarda bilməmiş? Yox, heç birini. Birdən doldu, heç girə bilmədi. Ucu metrə yarım dolmuşdu, oranı tər girə bilərdik. Sel suları həyətlərin qapılarını aşırdıb, kənd yolunda yarğanlar əmələ gəlib. Sakinlər mal qaranı xilas edə bilsələr də əkin sahələrini su basdığından biçilməmiş məhsulun zay olmaq təhlükəsi var. Əkin sahələrində taxılları, arpaları yatırdı, yoncaları yatırdı, lil basıbdı da, deyək belə ziyanlıqlar, belə fəsadlar var. Hazırda sel basmış kəndlərə elektrik enerjisinin verilməsi dayandırılıb. Gecə boyu rayonun Borsunlu kəndi işıqsız qalıb. Təbii fəlakət nəticəsində bərbat vəziyyətə düşmüş kənd yolunda texnikanın hərəkəti çətinləşib. Çay yuxarıda pusat texnikalarımız işləyir, hal-hazırda kəndlər arasında texnikalarımız işləyir bir neçə yerdə. Hal-hazırda gördüyümüz, çəkdiyimiz binalarında hal-hazırda suyu pusat çəkiləcəkdir. Rayon Fövqəladə Hallar Komissiyasının sədri İlqar Musayevin sözlərinə görə selin törətdiyi təzyiqləri aradan qaldırmaq üçün gecə boyu işlər davam etdiriləcək. Dəyən ziyanın miqdarı yerli Fövqəladə Hallar Komissiyasının araşdırmasından sonra məlum olacaq.